Azərbaycan Respublikasının başçısı İlham Əliyevə açıq məktub. Bu məktubumda sənə başqalarından fərqli olaraq sən deyə müraciət etməyə lazım bildim. Bunun bir sıra səbəbləri var. O səbəblərdən biri bizim təxminən eyni yaşda olmağımızdır. Hətta mən səndən 1-2 yaşda böyüyəm. Sən deməyimin əsas səbəbi bu deyil. Azərbaycandan 18 ildir kənarda yaşadığım bu ölkədə insanlar səmimiyyət üçün bir-birinə sən deyə müraciət edirlər. Burada hətta ölkənin birinci şəxsinə belə hər kəs yaşından asılı olmayaraq, hətta məktəblilər də sən deyə müraciət edirlər. Qaydalar belədir. Əslində, bu bizim işğalçı ruslarla yaşadığımız zamanlara qədər də belə olub. Cənab da deyə bilərdim, amma cənab dediyin şəxs alicənab olmalıdır. Millətinə, vətəndaşına bu qədər zülm etməməlidir. Keçək mətləbə. Azərbaycan yenicə müstəqillik qazandıqdan sonra atan Heydər Əliyev ölkə rəhbərliyinin başına keçdi. Onun ölümündən sonra isə bu hakimiyyət sənə nəsib oldu. Təbii, Heydər Əliyev sənin atan olmasaydı, sən də ölkə rəhbəri olmayacaqdın. Onun ölümü ilə sənin başına bir padişahlıq quşu qondu. Fəqət bu quş qondu məsəli sənin ölkəni bir padişah kimi idarə etməyinə dəlalət etməməli idi. Hakimiyyətə yeni gəldiyiniz zamanlarda atan da, sən də deyirdiniz hələ, gənc ölkəyik, gözləyin, səbr edin, bu xalq səbirli xalqdır. Hər şey yaxşı olacaq. Neftdən gələn gəlirlər bu xalqın sərvətidir. Hər kəsə o sərvətdən pay düşəcək dediniz. Əslində, belə də olmalı idi. Amma olmadı. Niyə olmadı? Çünki hakimiyyətə gələn kimi sən də atanın yolunu gedərək Azərbaycanı və onun bütün sərvətlərini daha çox talamağa başladım. Dubai'da villalar, mülklər, offshore hesablar, Avropa ölkələri, xüsusilə Rusiya və İngiltərə, sənin və övladlarının şəxsi biznes və mülklərinin meydanına çevrildi. Təkcə sənin yox. Kimə hər hansı bir vəzifə verdinsə, bu xalqın malını dədə malı kimi talamağa, bu sərvətlərin sahibi olan xalqın başına olmazın oyunlar açmağa başladılar. Bu talançılıq bu gündə hamının gözləri qarşısında davam edir. Bu gedişlə hara qədər gedəcəksiniz? Vəzifəyə təyin etdiyin hər kəs quldur libası geyinməsə də, qədim şərq nağıllarındakı Əlibaba və 40 quldurun rolunu oynamaqdadır. Sabah bu xalq ayağa durub haqqını tələb edəndə, o məmurların hamısı yaxasını kənara çəkə biləcək. Su boğaza çıxanda meymun balasını da ayağının altına alar. Deyəcəklər ki, burada bizdə bir şey yoxdur. Bunu bizdən birinci şəxs tələb edirdi. O birinci şəxs sənsən. Və o zaman təkcə sənin yaxan bu millətin əlində qalacaq. Bəli, bu ölkəyə cavabdeh şəxs sənsən. Düşünə bilərsən ki, bu millət, bu xalq ayağa dura bilməyəcək. Əlimdə polisim, qoçu dəstələrim var. Fəqət bilməlisən ki, xalq ayağa duranda onun qarşısından duracaq heç bir güc olmur. Çox da uzağa getməyək. Qazaxıstan hadisələrini xatırlar. Tokayev xalqın qarşısında dura bilməyəndə öz xalqın üstünə yad ölkələrin əsgərlərini çağırdı. Amma bununla tarixə bir xain prezident kimi düşdü. Əminəm ki, Qazax xalqı onu heç vaxt bağışlamayacaq. Nazarbayev də özünü xalqın atası sayırdı. Amma xalq onun heykəllərini yerlə sürüdü və hazırda dünən hökm verən, bugün özünün təyin etdiyi mafiyanın əsarətinə düşüb. Yeri də məlum deyil. Xalqdan oğurladığı milyardları da qanunsuz olaraq təyin etdiyi komandası tərəfindən qanuni olaraq yağmalanmaqdadır. Heç nə, heç kim ona hazırda kömək edə bilmir. Çünki xalqı artıq ondan üz döndərir. O taleyi sən də yaşaya bilərsən. Çexoslovakiyanın Şauşeskisini, Əfqanistanın Nəcbullasını, İraqın Səddam Hüseynini, Ərəb baharında devrilmiş digər Ərəb ölkələrinin prezidentlərini, ən azından Liviyanın keçmiş prezidenti Qəddafini düşün. Onların taleyini gözlərin önünə gətir. Bu, hər bir diktatorun taleyidir. Amma bütün bunlar olmaya da bilər. Onun üçün xalqa tərəf gəlməli, xalqa söykənməlisən. İlham Əliyev, hər halda Rus təhsili almış birisi kimi, Tolstoyun Rusiya çarı 2. Nikolaya 120 il bundan əvvəl 1902-ci il yanvarın 2-sində yazmış olduğu məktubu xatırlamamış olmazsan, oxumuş olsan belə yenidən oxumağında fayda görürəm. Bu xalqı başa düşmək istəmirsənsə, bu məktubun sənə ağır tənqid
veya ironiya ile yazıldığını düşünürsənsə, məni dinləmə. Heç olmasa Tolstoy'u dinlə. Oxumağa həvəsin olmayacağını bildiyim üçün Tolstoy'un o məşhur məktubundan bir neçə frazanı diqqətinə çatdırıram. O yazırdı. 1. Bugünkü Rus topluluğunda özünü göstərən bu fəlakətli durumun açıq aydın görünən bir niyəsi vardır. Görünür, xalqın irəliyə doğru inkişafını dayandıran köməkçiləriniz bunu xalqın yararı üçün edir. This 99 pounds intelligent drone is disrupting the entire photography industry and big brands are trying dildiğine ve sizin rahatlığınız ve terkesizliğin için zerri olduğuna sizi inandırabilmişler. 2. Zorakılıkla halkı yalnız ezmek olar. Onu idare etmeye olmaz. Bizim çağımızda halkı idare etmeyen tek bir yolu halkın yamanlıktan yaxşılığa, karanlıktan ışığa giden karşı alınmaz inkişafında ona bağçılıq eləmək ola bilər. İndi xalqı yalnız onun yönəldiyi bu məqsədlərə yaxınlaşdırmağa çalışmaqla idarə eləmək mümkündür. Bu işi bacara bilmək üçün hər şeydən öncə xalqa öz istəklərini və ehtiyaclarını demək üçün imkan yaratmaq, bu istəklərin və ehtiyacların nə olduğunu eşitmək, sonra isə bunları yalnız bir təbəqənin deyil, xalqın bütün təbəqələrinin, ən çox da onun əməkçi hissəsinin xeyrinə həll etməyə çalışmaq lazımdır. Belə deyirdi Tolstoy. İlham Əliyev, sən elə bilmə ki, səni bu ölkədə sevməyən yoxdur. Səni bu ölkədə yaşayan, sevginin nə olduğunu bilməyən manqurtlaşmış insanlar, rüşvətxor məmurlar, vəzifələrə təyin edib xalqı əzməyin üçün alətə çevrilmiş və insanlığını itirmiş bütün varlıqlar dəlicəsinə sevir, sənə itaət edirlər. Amma bu sevginin nifrətə çevrilə biləcəyi anı da unutma. Bu tip insanların bütün olmayan varlıqları ilə səni parçalamağa hazır olduqlarını da düşünməlisən. Bu danılmaz və qaçılmaz reallıqdır. Ayağın büdürən kimi onlar səni bağışlamayacaqlar. Məhv edəcək və özlərinin yeni ağalarının sadiq quluna çevriləcəklər. Səni bugün düşdüyün durumdan elə sənin bu duruma saldığın bu xalq xilas edə bilər. Bu həmin xalqdır ki, 44 günlük vətən savaşında sənin yanında oldu. Düşmənin başını əzdilər. Amma sən neynədin? Həyatlarını vətən üçün, sənin üçün qurban vermiş şəhidlərdən heç olmasa bircəciyinin dəfnində iştirak edib valideynlərinə bircə dəfə də olsa baş sağlığı və təsəlli verdin mi? Yox. Niyə? Çünki sən heç bir vaxt özünü bu xalqdan hesab etmədin. Bu zavallı xalqdan həmişə uzaq gəzdin. Bir neçə dəqiqə bundan əvvəl Zeynal Abdin Tağıyevin abidəsinin açılışını qeyd etdik. Abidə metronun girişinə yaxın olduğu üçün insanlara problem yaratmamaq üçün mən əziz xalqımı bu münasibətlə buradan təbrik edirəm. Həmişə insanlarla hasar arxasından görüşdüm. Yalnız təyin olunmuş, qabaqçadan hazırlaşdırılmış insanlarla görüşdüm. Qazilərin qeydinə qalmadım. Onları rüşvətxor məmurların qapılarına saldım. Onları döydürdün, səslərini eşitmədin. Vətən savaşında aldıqları yaralarla olmayan kəsilib atılmış bədənlərin digər üzvləri ilə baş-başa qoydun. Bəzilərini ac balalarının qarnını doyurmaq ümidi ilə küçələrdə dilənçiliyə, bəzilərini intihara sövq etdin. İlham Əliyev, elə bilmə ki, Azərbaycanda insanlar öz haqları uğrunda ayağa qalxa bilməz. Belə düşünürsənsə, səhv düşünürsən. Meydan hərəkatında iştirak etmiş və bu xalqın içərisindən çıxmış mübarizə insanları hər halda bu xalqı ayağa qaldırmağın yollarını bilməmiş deyil. Amma bizim üçün bu xalqın ayağa qalxması yox, anarxiyaya, talançılığa, qırğınlara sövq edilməsi yox, bu xalqın yaxşı yaşaması, dövlətçiliyimizin qorunması lazımdır. Bilirik, Qarabağ problemimiz var. Rusiya kimi, İran, Ermənistan kimi daim bizə düşman gözü ilə baxan bədnam qonşuların əhatəsindəyik. Amma niyə axı bu problemlər təkcə bu xalqın kürəyinə yüklənməlidir? Ölkədə çətinlik, yoxsulluq varkən Azərbaycanın bütün bölgələrində tikilən möhtəşəm villalar, biznes mərkəzləri kimlərə məxsusdur? Niyə savaşda şəhid olanlar içərisində bircə nəfər də olsun yüksək vəzifəli məmur balası yoxdur? Çünki o məmur balalarında ataları kimi himayədarı sənsən. Həmin məmur balaları eş işrətdə olarkən
kasıb küsüb balları vətən uğrunda savaşdılar. Bu ədalətsizliyi niyə görməzdən gəldin? Bugün bizə xalqın hakimiyyətə qarşı ayağa durması yox, dövlətçiliyimizin daima yaşaması naminə bütün təbəqələrlə çiyin-çiyinə bu dövlətçiliyi qoruması lazımdır. Biz dövlətçiyik. Hakimiyyətdə kimin olmasının fərqinə varmadan dövlətin qurucuları və qoruyucuları missiyasını yerinə yetirməkdir bizim missiyamız. Səndən isə bu millətin ehtiyaclarını ödəməyi, güzaranının yaxşılaşdırılmasını, problemlərinin zamanında həll edilməsini istəyirik. İndi səndən dövlətin başında duran bir şəxs kimi bu sualların cavabını istəyirəm. 1. Niyə insanları dinləmirsən? İnsanlarla, vətəndaşlarla diyaloga girməkdən qorxursan, sənin hakimiyyətinin yaratma siyasətinə, aclığa, səfalətə etiraz edən insanlar həbs olunmalı deyil. Dinlənilməli, problemləri qanun çərçivəsində həll edilməlidir. 2. Niyə insanlar ehtiyac içində olduğu, heç bir təcminat, uşaq pulu almadığı halda qaz pulu, işıq pulu, su pulu, çörək pulu bu qədər yüksək olmalıdır? İnsanlar səfalət içərisində bir tikə çörəyə möhtacdır. Bunları görmürsənmi İlham Əliyev? 3. Niyə fermer və ya kəndli sərbəst olaraq öz malını bazarlara çıxara bilmir? Niyə onlar üçün korporativ təsərrüfatlar yaradılmır? Niyə kəndli sular yaradılmır? Niyə Azərbaycanda innovativ texnologiyalar inkişaf elətdirilmir? Niyə Elmlər Akademiyası kimi bir elm ocağı qocalar evinə çevrilib? 4. Niyə hüquq sistemində ədalət təmin olunmur? Niyə insanlar siyasi baxışlarına, söz azadlığına, tənqidi fikirlərinə görə təqib olunurlar? Niyə ölkədə insanların mülkiyyət hüququ qorunmur? Niyə məhkəmə sistemi azad və şəffaf deyil, sadəcə bir sıra insanların əlində rüşvət mexanizminə çevrilib? 5. Ölkənin gəlişməsində və cəmiyyətin inkişaf və formalaşmasında, modernləşməsində, dünyaya inteqrasiya etməsində təhsilin son dərəcə əhəmiyyətli rol oynadığı gün kimi aydın olduğu halda niyə təhsil sistemi möhtəkilərin əlində oyuncağa, rüşvət yerinə çevrilib? Niyə Azərbaycan müəllimləri seçkilərdə rüsvayçı kimi alətə çevrilərək aşağılanır? Gələcəyimizin təminatçısı olan müəllimlər uşaqlarımızı tərbiyə etmək və uşaqlarımıza təhsil verməyə əvəzinə seçkilərdə əfruzəlik edib alt paltarlarında seçki vərəqələri gizlədirlər. Bu rüsvayçılıq sənin yaratdığın sistemin ən alçaldıcı nümunəsidir. Budurmu Azərbaycan təhsili? Və ya niyə və nə üçün ərzaq qiymətlərinin bu qədər baha olduğu bir dönəmdə ağır dərs yükü ilə müəllimlər bu qədər az maaş alır? Təhsildəki xaos, rüşvət, özbaşınalıq, qarışıqlıq xalqımızın ən böyük bəlasıdır. Müəllim tələbələri elmləndirmək əvəzinə mənasız, çürükçü summativlərlə vaxt itirir. 6. Tibb sahələri, səhiyyə sistemi, məhkəmə, prokurorluq, polis sistemi niyə bu qədər özbaşınalıqla idarə olunur? Aclıq, səfalət, savadsızlıq içərisində inildəyən bu xalqın çörək pulu tapa bilmədiyi bir zamanda dərmanların, tibbi lavazimatların qiyməti niyə bu qədər yüksəkdir? Varlı şəxslər, bütün rüşvətxor məmurlar onsuz da gedib xaricdə müalicə ala bilir. Amma imkansız insanlar bu dərmanları və lavazimatları ala bilmir axı. 7. Yalançı statistik rəqəmlərlə vətəndaşa nə vaxta qədər yalanlar sırınacaq? İşsizlik problemi dözülməz olduğu halda niyə ölkədə iş yerləri açılmır? Ölkə iqtisadiyyatı daxildə olan və ya xaricdən gəlmiş sahibkarların əlində yox, Paşa Bankın əlindədir. Və ya keçmiş nazirlərin, eləcə də indikilərin, deputatların, prokurorların, rəislərin, ölkənin hər yerində özləri üçün qurduqları bizneslər görmürsən ki, monopoliya yaradır? Görmürsən ki, bu monopolistlər nə hüquqlardan çıxıb qiymət artımına səbəb olur? Niyə bu məmurların gəzdikləri dövlət maşınları bu qədər lüks olmalıdır? Olmasa olmaz. Nəyə lazımdır bu qədər israfçılıq? Sonra da deyirsən ki, müharibədən çıxmışıq, pul yoxdur. 8. Əliyev, sən bilirsənmi ki, bugün Azərbaycanda iqtisadiyyatın inkişaf etməməsində ən böyük maneə yaradan
gömrü orqanıdı. Güya bilmirsən ki, sadə vətəndaşları gömrü orqanları necə soyur? Niyə sərhəd məntəqələrində gömrü xidməti asan xidmətə verilmir? Ümumiyyətlə, rəhbərinin demək olar ki, hamısı eyni kənddən və qohum əqrəbədən ibarət olan gömrü adlanan quldu soyğunçu yuvası niyə ləğv edilmir? 9. Doğrudanmı müxalifətçilərin özlərinin döyməsi ilə bağlı prokurorun açıqlamasına bu xalqın inandığını düşündün? Bu nə rüsvaçlıqdır? Dövlətçiliyin dayaqlarından olan müxalifəti məhv etməklə nə əldə etmək istəyirsən? 10. Bu nə parlamentdir, İlham Əliyev? Bugün Milli Məclisdə oturan hər bir deputat bir sıra qadı müəllimlərin alt paltarında gizlədilmiş saxta seçki vərəqələrin hesabına deputat olub. Parlamentin təcili buraxılmasını düşünmürsən mi? 11. Bir də tərtər cinayəti. Əsrin cinayəti sayılan bu cinayətə kim cavab verəcək, İlham Əliyev? Problemlər bunlarla bitmir. Dövlət ağlı ilə idarə olunmasa problemlər bitməyəcək. Və biz bu problemlərin həll olunması üçün dövlət ağlının işə salınmasını istəyəcəyik. Sonda Tolstoyun dediyi kimi demək istəyirəm ki, bununla mən nəyisə dəyişə bildim mi? Bunu zaman göstərəcək. Mən özümə borc bildiyim bir işi gördüm. İndi növbə səninkidir. Hörmətlə.